Salam əziz izləyicilərimiz, hər birinizə salamlayırıq. İnşallah Allahın izniyle 2, 3, 4 noyabr tarixlerinde bizde seri bir cücələrin satışı olacaq. Qiymət 60 qəpik. Xarkov cücələrin satışı qiymət 1 manat. Sasu ve Qırmızı Broli cücələrin satışı qiymət 1 manat 30 qəpik. Əziz müştərilərimiz də qazlarını sipariş edənizi öncədən sipariş edə bilərsiniz Allahın izniyle.